Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin hədislərində xəbər verdiyi böyük bir hadisənin baş verməsi 1 may 1977-ci il qanlı Taksim hadisəsinə işarə edir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir hədisində axır zamanda Həzrəti Mehdi əleyhissalamın çıxışından əvvəl baş verəcək hadisəni xəbər verib. Həzrəti Mehdi əleyhissalamın çıxacağı tarixə yaxın bir vaxtda böyük bir şəhərdə böyük və qanlı hadisə baş verəcək və bir çox günahsız insanın qanı axıdılacaq. Peyğəmbərimizin hədisdə təsvir etdiyi məqamları diqqətlə araşdırdıqda, Həzrəti Mehdi əleyhissalamın çıxışından əvvəl meydana gələcək bu hadisənin 1977-ci ildə İstanbulun Taksim meydanında baş vermiş qanlı 1 may hadisələrinə işarə etdiyini görürük. Həzrəti Mehdi əleyhissalam çıxmadan öncə Mədinədə qapqara daşların belə qan içində itəcəyi böyük bir hadisə olacaq. Bu hadisədə bir qadının öldürülməsi, qamçının yellənməsi kimi asan olacaq və bu hadisə 2 kilometrə qədər yayılacaq. Həzrəti Mehdi əleyhissalam çıxmadan öncə. Hədisin bu ifadə ilə başlaması bu hadisənin Həzrəti Mehdi əleyhissalamın çıxışına yaxın vaxtlarda baş verəcəyini göstərir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin hədislərində və böyük İslam alimlərinin əsərlərində Həzrəti Mehdi əleyhissalamın fəaliyyətə başlayacağı dövr Hicri 1400-cü, yəni miladi 1979-1980-ci illərin əvvəli kimi qeyd edilib. Bu hədisdə işlədilən Həzrəti Mehdi əleyhissalam çıxmadan əvvəl ifadəsi hədisdə bildirilən böyük hadisənin Həzrəti Mehdi əleyhissalamın üzə çıxacağı tarixə yaxın dövrdə baş verəcəyini göstərir. İstanbulun Taksim meydanındakı hadisə də 1977-ci ildə baş verib. Mədinədə. Mədinə sözü ərəbcə böyük şəhər deməkdir. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm hədislərində Mədinənin, yəni böyük şəhərin İstanbul olduğunu açıq-aydın xəbər verib. Qapqara daşların belə qan içində itəcəyi. Hədisin bu hissəsində isə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bu böyük qanlı hadisənin cərəyan edəcəyi yerin səthini təsvir edib. Hədisdə keçən qara daş ifadəsi bu böyük hadisənin asfalt yol üzərində baş verəcəyinə işarə edir. Çünki asfalt yol kiçik çınqılların asfalt maddəsi ilə qarışdırılmasından əmələ gəlir. Bu qarışıq yola döşənəndə monolit qara daş görünüşündə olur. Belə ki, 1 may tarixində Taksimdə baş verən hadisədə qara daşlara, yəni asfalt yola 34 ölünün və yaralanmış 200 insanın qanı axıb. Qan içində itəcəyi. Qarşıdurmada axan qan bəzi yerlərdə asfaltı bütünlüklə örtdüyünə görə asfalt görünmürdü. Böyük bir hadisə olacaq. 1 may Taksim hadisələri anarxiya dövründə çoxlu sayda insanın qətlə yetirildiyi və çox qan axıdılan böyük hadisə kimi tarixə düşüb. Bu hadisədə bir qadının öldürülməsi. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin xəbər verdiyi bu hadisədə öldürülənlər arasında qadınlar da olub. Qamçının yellənməsi kimi asan olacaq. Hədisdə keçən bu bənzətmə ilə həmin hadisədə çox asanlıqla insanların öldürülməsinə diqqət çəkilib. Necə ki, qamçı adi əl hərəkətləri ilə sağa-sola yellədilir, qamçı kimi tapançada qəbzəsindən tutularaq hər tərəfə asanlıqla hərəkət etdirilir və sadəcə tətiyi çəkilməklə adam öldürülür. Və bu hadisə 2 kilometrə kimi yayılacaq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin hədisdə bildirdiyi digər vacib məqam isə bu hadisənin 2 kilometrə qədər geniş əraziyə yayılacağıdır. Belə ki, 1977-ci il 1 may tarixində Beynəlxalq Əmək Gününü qeyd etmək üçün müxtəlif bölgələrdən İstanbula gələn 500 minə yaxın insan Taksim meydanında toplaşmışdı. Lakin meydana sığmadıqlarına görə daha geniş əraziyə yayılmışdılar.